bir heyme kurdum. Rab. Geçti hayalımdan öz güzel yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Bu ifanı müharibə gedəndə hamımız qulağı asırdıq, hamımız eşidirdik, hamımızın çox xoşuna gəlirdi bu musiqi, bu mahnı, bu ifa və internetin əsl trendinə çevrilmişdi. Amma üstündən bir müddət vaxt keçdi və bəlli oldu ki, belə gözəl səsin sahibi olan şəxs Qarabağ müharibəsində şəhid olub. Kimdir? Çox adam tanımırdı, mən də bilmirdim. Amma evi tapdım, həmin evə gəlmişəm və belə gözəl ifanı vaxtı ikən Qarabağ müharibəsində edən və eləcə də əla döyüşən bir şəxsin qapısıdır. Bu şəxs burada yaşayırdı. Başımda dastana döndü, dastana döndü. Keçdi xəyalımdan öz gözəl yurdum. Dumanlar başımda dastana döndü, dastana döndü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün lalə zar vətən yaxşıdır. Şair sorma vətən nədən yaxşıdır. Adı gəncə könüm dastana döndü, dastana döndü. Elə deyirdi, narahat olmayın, biz sərhədçiyik, sərhədləri qoruyuruq. Hələ bir dəfə olsun, oxuyanda da o ağır döyüşdən çıxırdı, amma gülə gülə, biz onun döyüşdə olduğunu hiss eləmədik. Hiss eləmədik. Bir dənə kiçik dayısı ilə danışanda demişdi ki, dayı, mən könüllü döyüşə gedirəm. O da çox deyir, Xudaya yaxşı fikirləşim, sən növbə döyüşdü. Deyib, dayı, bütün hər şeyi nəzər almış. Mən də biləndən sonra onun heç cürə heç nə deyə bilmirdim. Çünki uşaqlar burada ön cəhvədə idi, ancaq özüm əlavuz deyirdim, vətən, torpaq, arxada qalanlar hamısı sizə əmanətdir. Xudayın formadan çox xoşu gəlirdi. Ona yaraşdı, o üçün də vətənini sevirdi. Vətən demək olar ki, mən onun həm atası kimi, həm anası kimi saxlasam da məndən çox sevirmiş. Döyüşlər başlayandan sonraydı, dedi baba, qaşqın vəsiqəm var. Onu da deyir ki, hə, nədir ki, baba olmaq, dedi, cırat onu. Cırat, gəlir sən özüm yevə aparacam öz evinə. Bütün şəhid analarına deyirəm, onlar ölməyiblər, onlar Azərbaycanın dastanı yazıblar, Xudayar mahnısındakı kimi. Şair sorma nədən, vətən yaxşıdır. Adı gəlcək ölüm dastan adındır. Xudayar birinci sinifə gedəndə Əlifba bayramı keçəndə dedi ki, nənə, mavi ayını paltar alarsınız. O birinci sinifdə ayını paltar giyir ayını. Deyirdi, nənə, narahat olma, ha baxsa torpağın gedib bax, bu nəvən döyüşü alacaq. Allah haqqı. Həm neşə ilə deyərdi. Ma həmişə ürək-dirək verərdi bizə. Babasına da, amana da. Qardaşımızla ha, bir yerdə döyüşdə iştirak elədik, gəldik. İnşallah qardaşım dediyi kimi Kəlbəcərdə. Kəlbəcərdə, Ağdamda. Ağdamda, inşallah. Babasının torpağında inşallah bir dənə qurbanlıq quzu. Hə, inşallah. Gəliblər Cəbrail tərəfə, Zəncilan tərəfə. Orada bir də düşdüm ki, xudu, sən niyə oradasan? Dedi, qaqa, indi buradan İran tərəfi qoruyuruq da, biz İrandan sərhəddi, ora sərhəddə biz baxmalıyıq, axı, milli ordunu ora qaçışdırmalar. Bizi bir də hilarxiyyəni saldı. Şəhid olan günüsü, bəs mərasimində döyüş yoldaşlar gəndi, mən onu da bildim ki, döyüş dolu orada. Ali! İrəliyici doğullar! Kəlbəcər istiqamətində döyüşdə olublar, gecə kəşfiyyat. Keçiblər o tərəfə, Murov yüksəkçilərini alıblar, geri dönüblər. Orada yaxşı döyüş apardıqları üçün həmin qrupaları Füzuli istiqamətində apardılar. Füzuli istiqamətində döyüş apardılar, döyüşüblər. Həmin o danışan döyüş yollaşı bir dəfə mühasisətə qalıb, xudu ilə ələqə saxlayıb. Deyib, ölümə gəldim qardaş, şəhid olma gəldim. Xudayar onu xilas eləməyə gedib. Bəli,
Qurun bahçəsində. Ciddi mühasirə yarıb o uşağı çıxartmışdılar. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Da belə. Həla. Sağ ol, nə qədər.